Azərbaycan Hava Yollarının İstanbuldan Bakıya yola düşen A320 təyyarəsi Türkiyə səmasında güclü hava boşluğu zonasına düşüb. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətindən verilən məlumata görə, təyyarə yerli vaxt ilə saat 19:45-də Heydər Əliyev Beynəlxalq Aeroportuna uğurlu eniş edib. Uçuş zamanı sərnişinlərdən heç biri xəsarət almayıb. Aviaşirkət yaranmış narahatlığa görə sözü gedən reysin sərnişinlərinə öz üzrxahlığını bildirib. Qeyd edək ki, uçuş zamanı turbulentlik normal haldır və hava gəmiləri üçün təhlükə törətmir. Belə təbii hadisə zamanı ciddi xəsarət almamaq üçün Azal Aviaşirkəti sərnişinlərə uçuş boyu kəmərləri bağlı saxlamağı, təşvişə düşməməyi və ekipajın tələblərinə əməl etməyi tövsiyə edir. Sərnişin, əyləşin zəhmət olmasa, kəmərlərinizi bağlayın. Nişin, sərnişin, əyləşin, kəmərlərinizi bağlayın.